Onun Əvvəli mesajları bu durur. adam deyir ki, Oğuz TV'ye çıkma, ama bakmadım, ben çıktım. Bəli, Oğuz pisdir deyir, çıkma ora. Çıkma deyir, Ona pisdir göre deyir, de ondan sonra da ne sen kadar kendi pul kimliğini almışsın? ona çık. Ondan sonra da ne kadar pul Almışım, almışsın? bəli. Bəli. Ve deyirsən ki, düşmandan ben pul almıram. Düşman da deyirəm, sırf düşman olduğunu 20'sinden sonra bilmişim. Ve yaxşı, hikmət düşman olduğunu bilirdin, yoxsa necə? Hikmətin benim şimdi el olmadığını, elini Qurana koyduğunu hiç ki bilmirim. Yani senin oraya gelmeyinde benim elim olmuyor. Səhərdən çıxan yüzümə duran Əsad Uyusda dedi ki, Yas Abbasov, məktubları məndədir. Attı məktubları içeri uşaqlarımla ki, Elmar'ın adını verdiren gün Əsad Abbasov oldurdu. Oldu. Vəssalam. Hikmət sənin döyüş yoldaşlara işkəncə verib, verməyib? Bilmirəm mən kimi verib, verməyib. Hikmət sənin döyüş yoldaşlara işkəncə verib, verməyib? Bilmirəm mən kimi verib, verməyib. Hikmət sənin döyüş yoldaşlara işkəncə verib, verməyib? Bilmirəm mən kimi verib, verməyib. O vaxtı bilmirdin. Necə? O vaxtı bilmirdin. Yəni ki, Hikmətin düşmən olduğunu sən bilməmsən. Ay, ki olur. Söhbət mənim özümdən gedir. Necə ki, mən kimisə haqqına girməmişəm. Hikmətin əlbəttə ürəyindən çox şey keçirdi. Bayağı hikmet, sen ki, ona hikmetin, bayağı hikmet, sen ona hikmetin, baştan nətər var elə deyirəm. Burada heç kim narazılığı, kim aydınlıq vermək istəyirsə, düzünü danışmalıdır. Baştan nətər var kişi kim? Zarma zəhvud. Dedi Ruslan. Mən gəlirəm rayona. Eşitsin mi? Hə. Gəlirəm rayona və bilmirəm, kimsə dedi, xəstələrim mi, yoxsa yanım mı dedi, bilmirəm. Nəsə belə bir söz dedi. Qarnım ayağı yanıb. Həqiqətən də yanıb. Ay, sağ ol. Hə, hə. Bax, indi görsən, hə. Nəsə gəldi, dedim, qardaş, gəl. Gəl, ora dəyib, odunda çəkmişəm dərdiyəsən. Qoy danışsın, zar. Bilmirəm. Hə. Dedim kardeş ki, niye gelmesin? La evime gel, hiç Bərdəyə gelmeyin. Dedi, yox, cibimdə 3 manatlı, 5 manatlı pul var. Cemada bir 5 manat ver, məni buradan yola salmağa. Cibimdə pul yoxdur. Dedim, sən taksiyə mincə mənim darvazama, mən o taksinin pulunu verəcəm, gidəndə də səni yola salacağım. Dedi, yox, gelmeyeyim uzaq, belə elə, narahat eləməyim. Düzdün mü? Düz. Ay, sağ ol. Dedim, yaxşı, onda mən gəlirəm. Mamı sistemi aparmışam. Mamın sistemi qutarsın, gəlirəm. Elə oldu. Dedim, saat 2-də gələcəm. Çəkmişim var. Ay, mamı təsdəxan yaparacağım. Sistemdəydim, mam. Dedim, hə, yaxşı. Nəsə gəldim, mamı qoydum evə. Bir loğma yemək yedim. Təzdənə çıxdım, yola getdim. Elə getdim, poştun yanına çatanda. Bu mənim qabağıma gəldi. Ben... Qavama gələndə Elmar o tərəfdən, o kərpişdən aynı maşınla gəldi. Nəsə, oturduq, mən oturdum qabaqda, Zahar oturdu arxada. Getdik, türmanın içində çayxana var. Oturduq orada, çay, zat, ora bura çay gəldi, Zaharın xalası oldu gəldi ora, qırmızı Fordla. Nəsə, dördümüz oturduq söhbətə. Ha. Elmar mənimlə görüşməyə gəlir, dayım oğlu. Deyirəm, yanı orada neçə nəfər olduğunu deyirəm. Heç demirəm mənimlə dayın oğlu söhbətə gəlir. Söhbətdə o da var. Nəsə oturduq, çay zat ora bura. Elmar başladı, mən səni başa sallam. Belə söhbət elədik. Bu, mənə pul gəlir, kimə nə dəxili var, nə bilim, başladı pul. Dedim, dayan. Dar desin, durdum belə. Stoldan o da durdu, səhv eləmirəm, yoxsa durma, bilmirəm. Dedim, barmağını qatdı, sənə bir helə pul gəlir. Hansı bir oğlana bir manat vermisən? Vermisən, dedim o sözü sağ ol. Ay, sağ ol. Dedim, hansı, nədən danışsan, neysən dedim. Sonra mənə belə bir video görsətdi. Nə bilir, görsətmədi, səsini, videonun səsini. Belə tutdu özünə tərəf. Səsini madinlətib, oradan buradan, hə, dedim, ay Elmar, bu nədir? Bu, sən bunu maniyib çoxdanla demirdin, o videonu. Belə. Hə,
ne sonra bura aytdı nədi? Söz oldu ki, ha, tafsiyo. Efir, mefir söhbəti, yani bu bizim təhlükəmizdir. Dedim, mən çıxıb efirdə nədən danışıram ki, qardaş? Haqqımı tələb eləyirəm də. Prezidenti təqdir eləmirəm. Onun xanımını təqdir eləmirəm. Haqqımı tələb eləyirəm də, qardaş? Mən orada nə danışıram ki? Hə. Elə olmadı, ay sağ ol. Danış, danış. Harada səhv olsa deyirəm səhvdir, orada düzdür deyirəm düzdür. Ha, dedim, danışıram. Yani ki, Əloğuzun efirinə çıxma dinam bundan sonra. Əloğuz söhbət olmadı orada. Əloğuz söhbət olmadı orada. Dedi, efirə çıxma. Kimin efirinə çıxırdın ki sen? Efirə... Sənin efirindəydim bana, Əloğuz. Sənin efirin. Əloğuz söhbəti olmayıb. Bir çayda 4 aydır. Bir dəqiqə da. Əloğuz söhbəti olmayıb nədir? Sən Əloğuzun efirinə çıxıb o işgəncələrdən danışmışsan, o da gəlib sənin yana ki, çıxma Əloğuzun efirinə. Ay sağ ol da, sənin efirinə çıxıram, ayrı kimin efirinə çıxıram ki mən? Başqa çıxdığım yer var mənim? Hə, nəsə, ora bura mən nə bilim, bunlar mənim videomu çəkir, səsimi nə qədim yazır, neyini, mən nə başa düşərəm? Hə, sonra ora bura turdular, nəsə, ki çayını çayızad, ora bura söhbət oldu. Bu çıxdı getdi mən bir yadım elmə.